Əslində, onun haqqında hər şeyi bilirik. Bəlkə də bildiyimizi düşünürük. Bilmədiyimiz çox şey var. Amma bu insan sirlərlə doludur. Tarixdə ilk dəfə. Bütün dünyaya sözün əsl mənasında yuxarıdan aşağı baxan Yuri Gagarin. Qalxışı kimi enişi uğurlu alınmasa da, Yuri Gagarin yerə sağ-salamat qayıtmağı bacarır. Onun heç vaxt bilmədiyiniz gizlinləri sirlərdə açılacaq. Xalqın qəhrəmanına çevrilir, amma sevgi və şöhrətdən başqa qazancları da olur. Bundan 61 il əvvəl ilk dəfə bir insan kosmosa uçdu. Həmin insan nəinki öz adını əbədiləşdirdi, həmçinin kosmos tarixinin başlanğıcını qoydu. Onunla bağlı yazılan kitablardan, hazırlanan filmlərdən, araşdırmalardan haqqında bir çox şeyi bilirik. Bəlkə də bildiyimizi düşünürük. Yuri Gagarin. Bu insanın həyatı doğulduğu tarix 1934-cü ildən kosmosa çıxdığı tarix 12 aprel 1961-ci il və həlak olduğu tarix 27 mart 1968-ci ilə kimi sanki dəqiqə bə dəqiqə yazılmışdı. Amma mən çalışacağım ki, tarixdə ilk kosmonavt olan Yuri Gagarinin həyatı və ölümü ilə bağlı bütün gizlinləri sizə çatdırım. İnsanlar yaşadığı dünyaya yuxarıdan aşağıya baxmağa başladığı vaxtdan indiyə kimi kosmosun öyrənilməsinə çox böyük diqqət göstərilir və bu sahə sürətlə inkişaf etməyə başlayır. Kosmos texnologiyasında ard-arda inqilablar baş verir. Ölkələr bu sahədə bir-birini keçməyə çalışır. Ancaq iki super güc, ABŞ və SSRİ həmin dövrdə digər ölkələrdən çox qabaqdaydı. 1957-ci ildə ilk tarixi addımı SSRİ atır və o, kosmosa Sputnik 1 raketini göndərir. Təqvim 12 aprel 1961-ci ili göstərəndə isə Yuri Gagarin milyardlarla insanın ən şanslısı olur. Gagarin kosmosa çıxan ilk insan kimi tarixə düşür. Bu, həmin dövr üçün bilinməzliyə doğru bir yol idi. Eyni ilə Kristofor Kolumbun yolu kimi. Bilinməzliyə doğru demişkən, bilmədiyimiz çox şey var. Bəzi mənbələrə görə Yuri Gagarin kosmosa uçan ilk insan deyil. Çoxları onun özündən əvvəl kosmosa uçan və taleyi bilinməyən sələfinin olduğuna inanır. Bir çox tarixçilər də bu iddianı təsdiqləyir. Onun kimliyi ilə bağlı sirri sizə aça bilərəm. Bu, İvan İvanoviç adı verilən kosmonavt paltarı geyindirilmiş plastik manikendir. Geyiminin üzərinə çox sayda ötürücü qurğular yerləşdirilmiş bu maniken Yuri Gagarindən öncə kosmosa göndərilmişdi. O, dünya ətrafında bir neçə dəfə dövr edərək çəkisizlik, uçuş və eniş zamanı insan üzərində əmələ gələn təzyiq barədə önəmli məlumatlar verib. 25 mart 1961-ci ildə İvan kosmosa ikinci dəfə göndəriləndə isə üzərinə radio qəbul edici və səs yazan aparat yerləşdirilir. Bunun səbəbi isə SSRİ-nin ən böyük rəqibi olan ABŞ-ı çaşdırmaq idi. Onlar hər uçuşu diqqətlə dinləyirdilər. İvan bu dəfə yerə şifrəli məlumatlar verməyə əvəzinə yemək reseptləri göndərməyə başlayır. NASA əvvəl bunun gizli mesaj olduğunu düşünsə də, nəhayət bir oyun olduğunu anlayır. Həmin vaxt uçuş üçün iki əsas namizəd var idi. Yuri Gagarin, German Titov. Ancaq sadə bir səbəbdən uçuş üçün Yuri Gagarin seçilir. German Titovun adı ilk uçuş üçün uyğun deyildi. O, kosmosa uçan ikinci kosmonavt olur. Özünə məxsus və unikal xarakterə malik olan Gagarin, bəlkə də bu xüsusiyyətləri sayəsində ilk kosmonavt olur. O və uçuşa namizəd digər 6 kosmonavt ilk dəfə uçacaqları Vostok 1 gəmisi ilə tanışılığa gətirilərkən, burada da Yuri qeyri-adi hərəkət edir. O, kabinə daxil olarkən evinə girirmiş kimi ayaqqablarını çıxarır. Vostok 1-in kosmosa uçuşu tamamilə avtomatik idi. Kosmonavtın edəcəyi heç bir şey yox idi.
sadece uçuş zamanı Gagarin'e zərfin içerisinde tənli yazılmış kağız parçası verilmişti. Tənli həll olunduğunda ortaya kod çıxırdı. Ancak bu, tamamıyla psixoloji aldatmaydı. Gəmi yerdən idarə olunurdu. Bundan əlavə, gəminin başqa dövlətə iniş etməsi və ya hər hansı xoşa gəlməz hal baş verməsi vəziyyətində Vostok 1 gəmisinin kapsulu minalanmışdı. Gagarinə verilən silah da uzun müddət insanları düşündürmüşdü. Səbəbi çox sadə idi. Özünü müdafiə. Belə ki, kimsəsiz bir yerə düşərsə özünü qoruya bilsin. Gagarindən sonraki kosmonavtlar da kosmosa silahlı uçublar. Hətta Aleksey Leonov və Pavel Belyayev adlı iki kosmonavt bu silahdan istifadə etməklə ayı hücumundan xilas ola biliblər. İnsanla həyata keçirilən ilk kosmik uçuşdan əvvəl TASS Xəbər Agentliyinə 3 zərf verilmişdi. Bu kodlu zərflərin içində nə yazılmışdı? 2 nömrəli zərf gəmi qəza keçirərsə, 3 nömrəli zərf kapsul digər ölkə ərazisinə eniş edərsə, 1 nömrəli zərf isə uğurlu uçuş baş verərsə açılacaqdı. 4-cü zərf isə Vostok 1 gəmisinin kabininin içərisində idi. Burada, əgər gəminin yerdən idarə etməsi itirilərdisə, idarə etmək üçün kod yazılmışdı. Təbii ki, digər 3 zərflə bağlı Gagarinə məlumat verilməmişdi. Kosmonavt kabinə yerləşdi və gözləməyə başladı. Son yoxlamalar aparılanda kabinin qapağında qüsur tapılır. Ustalar bu qüsuru aradan qaldırmağa çalışan vaxt, Gagarin dar kabində sakit vəziyyətdə uzanaraq mahnı oxuyurdu. Dəqiqələr keçir, uçuşsa yerinə yetirilə bilmirdi. Artıq 45 dəqiqə keçmişdi və bunun daha nə qədər davam edəcəyi məlum deyildi. Kilogramlarla ağırlıqda geyim, dar kabində hərəkətsiz gözləmək elə də asan deyildi. Hətta bir ara Gagarin dispetçerlərə, ürəyim normal döyünür, zəhmət olmasa baxardız deyir. Mərkəzdən normal Yuri, normal, çox yaxşıdır cavabı gəlir. Hətta onunla zarafat etməyə də başlayırlar. Gagarinin gülüşü mərkəzdəkilərin gülüşünə qarışır. Ancaq qapaq heç cür düzəlmirdi. Bunu görən uçuşun rəhbəri Sergey Korolyov özü mikrofonun qarşısına keçir və Yuri'nin başını qatmağa çalışır. Ona qoyulan qidaların və mayələrin hər birini sadalayır. Bu menyuda hətta şirniyyat belə var idi. O gülərək, qaydana kökələcəksən zarafatını belə edir. Bir saatdan çox vaxt keçmişdi. Soyuqqanlı Korolyov belə gərilməyə başlamışdı. Birdən xəttə mərkəzin səsi eşidildi. Uçuşu hazırıq. Korolyovun hazırsan övladım sualına Gagarindən qəti cavab gəldi. Hazıram. Moskva saatı ilə 09:07. Vostok 1-dən Kedrə. Uçuş başlasın. Həmin an Yuri Gagarin uçuş müəllimindən öyrəndiyi və tarixə düşərək əfsanələşən məşhur sözünü deyir. Həmin anları Yuri Gagarin sonradan belə xatırlayır. Getdikcə artan təzyiq məni kresloya elə yapışdırmışdı ki, qollarımı belə tərpədə bilmirdim. Amma bilirdim ki, bu vəziyyət uzun çəkməyəcək. Saat 09:15-də hava gəmisi ilə əlaqə qəflətən kəsilir. Korolyov titrək səslə Gagarini çağırsa da cavab yox idi. Yalnız 09:20-də əlaqə yenidən qurulur və Gagarinin şux səsi eşidilir. Hər şey qaydasındadır, yemək süfrəmi qururam. Bu vaxt mərkəzdəkilər sevincdən qışqırmağa başlayırlar. Gagarin artıq mayor idi. Hava gəmisindən yerə məlumatlar ötürülən kimi əmr verildi. Bir nömrəli zərf açılsın. Qalxışı kimi enişi uğurlu alınmasa da, Yuri Gagarin yerə sağ-salamat qayıtmağı bacarır. Saat 10:55. Yerə eniş başlayır. Bu dəfə təzyiq daha da güclü olur və mərkəzdəkilər ekrandan Gagarinin üzünün göyərməyə başladığını görürlər. Eniş zamanı son anda gəmidə
nasazlıq yaranır və o yerə paraşütləyinir. Yuri Saratov vilayətində kəndlərdən birinin yaxınlığında yerləşən əraziyə düşür. Həmin vaxt ərazidə olan qadın və qızı göydən inən naməlum insanı görüb çox qorxurlar. Az bir zamanda bura gələn hərbçilər onu rəsmi qarşılanma üçün Moskvaya aparırlar. Burada onu təntənəli qarşılanma mərasimi gözləyirdi. O bu görüşə o qədər sürətli hazırlanır ki, nəinki geyimini hazırlamaq, heç ayaqqabı bağını belə bağlamağa vaxt tapa bilmir. Yuri Gagarin bu uçuşuyla dünya şöhrəti qazanır, xalqın qəhrəmanına çevrilir, amma sevgi və şöhrətdən başqa qazancları da olur. Həmin dövr üçün ağla sığmaz miqdar olan 30 min rubl. Moskvanın mərkəzində 3 otaqlı ev, qara Volqa və gəmi. Qəhrəmanını riskə atmamaq üçün sesləri onu bir daha kosmosa göndərməməyə qərar verir. Ancaq o, inadla uçmaq istədiyini, uçmadan yaşaya bilməyəcəyini deyir. Artıq Kosmonavtlar Birliyinin üzvü olan, millət vəkili seçilən Gagarin uçmağı çox sevirdi. Nəhayət, ona sınaq uçuşları etməyə icazə verilir. 1968-ci il 27 mart günü o uzun fasilədən sonra ilk uçuşunu edəcəkdi. Uçuşdan 4 gün əvvəl dostları ilə birgə o bərbərə gedir. Dostlarından biri Leonov zarafatla bərbərə Yuri'nin boynunun arxasındakı xaldan ehtiyatlı ol demişdi. Həmin gün hava soyuq, çiskinli idi. Onu tək qoymaq istəməyən pilot Vladimir Seryogin də kabinə oturur. Qalxmasından 12 dəqiqə sonra Gagarin mərkəzə bağlanaraq iniş üçün icazə istədi. İcazə verildi. Amma bağlantı həmin an kəsildi. Bir daha ona səslənildi. Yenə cavab yox idi. Təyyarənin düşdüyü yer qarış-qarış axtarılır. Pilotlara aid kiçik detala belə rast gəlinmir. Bir gün sonra kiçik bir vücud parçası tapılır. Ənsə hissəyə aid bu parçanı dostu üzərindəki qaldan tanıyır. Səsi boğazında düyünlənən Leonov çətinliklə belə deyir. Yetərlidir uşaqlar, bu Yuri-dir. Gagarin yaddaşlarda səmimi, təbii gülüşü, sadə lövflüyü, uşaq təbiəti, sirli ölümü, və bütün dünyanın nəfəsini tutduğu o anlarda söylədiyi Poyexali sözü ilə əbədi yaşayacaq. Я знаю, что вы все любите мечтать о космосе и немножко завидуете нам, особенно мальчишки. А знаете, мы вам тоже завидуем. Мы летаем в космос, но это начало. Вас ждут планеты и неизвестные миры.